Azərbaycanda koronavirus infeksiyasına 1038 yeni yoluxma faktı qeyd alınıb. 3324 nəfər müalicə olunaraq sağalıb. Analiz nümunələri müsbət çıxan 26 nəfər vəfat edib. Ölkədə indiyə də ümumilikdə 775432 nəfər koronavirus infeksiyasına yoluxub. Bunlardan 737710 nəfər müalicə olunaraq sağalıb. 9261 nəfər vəfat edib. Aktiv xəstə sayı 28461-dir. Və Azərbaycanda son sutka ərzində 5683 hazırki dövrədə isə ümumilikdə 6 milyon 491 min 40 test icra olunub.